Digər mövzularımızla davam edək. Azərbaycan brendinə çevrilən asan xidmət mərkəzləri yarandığı gündən vətəndaşların işini xeyli asanlaşdırıb. Hazırda ölkə üzrə 26 asan xidmət mərkəzi fəaliyyət göstərir. Şəkidəki asan həyat kompleksinin istifadəyə verilməsindən isə 5 il ötür. Mərkəzin fəaliyyəti barədə növbəti sujetdə. İşimiz də həll olundu, pensiya barədə gəlmişdik, işimizi Yeganə xanım Ağayeva həll elədi, çox razıyıq, çox minnətdarıq. Müsahibimizin də dediyi kimi, Şəkidə Asan Həyat Kompleksinin fəaliyyətə başlaması onların işini asanlaşdırıb. 5 ildir ki, onlar dövlət və bir sıra özəl şirkətlərin xidmətlərindən yararlanmaq üçün kompleksə aid olan Asan Xidmət Mərkəzinə müraciət edirlər. Mərkəz Zaqatala, Qax və Oğuz rayonlarında qeydiyyatda olan sakinlərə də xidmət göstərir. 418 minə yaxın vətəndaşımızın əhatəsində yerləşir Şəki Asan Həyat Kompleksi və bu 5 il ərzində vətəndaşlarımız bu kompleksə gələrək burada həm asan xidmətdən, həm asan xidmətin təklif elədiyi istirahət, əyləncə imkanlarından yararlana bilirlər və 1 milyona yaxın vətəndaşımızın müraciəti asanlaşdırılıb bu 5 il ərzində. Mərkəzdə vətəndaşlara 400-ə yaxın xidmət təklif edilir. Hər şey onların rahatlığına hesablanıb. Yəni, mərkəzin fəaliyyəti operativlik, şəffaflıq, nəzakətlilik, məsuliyyət prinsipləri üzərində qurulub. Mərkəz fəaliyyəti başlayandan bugünə qədər mərkəzdə fəaliyyət göstərirəm və Asan Xidmət Mərkəzinin təməl prinsipləri əsasında vətəndaşlara xidmət göstərməkdən məmnunuq və inşallah vətəndaş məmnunluğunu daim zirvədə saxlayarıq. Başqa asan xidmət mərkəzlərində olduğu kimi burada da könüllülər çalışır. Ümumi işin bir parçasını çevrilirlər. Bununla gələcək fəaliyyətlər üçün təcrübə də qazanırlar. Biz burada maraqlı layihələr, tədbirlər həyata keçiririk. Asanda könüllü olmaq mənə çox şey qazandırdı. Həm sosiallaşmaq, həm də insanlarla əlaqələrimi qurmaqda daha çox inkişaf etdirməkdə mənə yardımcı oldu. Asan Həyat Kompleksində asan xidmətdən əlavə ixtisaslı kadrların hazırlanması üçün asan peşə, startapların inkişafına dəstək verən InnoLand Area mərkəzləri də fəaliyyət göstərir. Vətəndaşların istirahəti üçün kompleksdə 2 kinoteatr və asan kafe də var. Həyətdə isə asan park da salınıb. Əli Səmədov, İbrahim Mustafayev, Nuray Mustafa, ASTV Xəbər.